que ves. El la OC, el IST, el SX, el 9, no, no, yes! Abetti, abetti, ahırç, ay yetimse, ay yazık, ay yazık! Sen de bu bütün profesörler kimi vaktinde abedeli etsin, vaktinde. Görün bibim metin ne koy, canay bibi. Vah, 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 vah. Buy, buy, iya bak, iya bak, iya bak, bu ya açtı. Bu ya çiftledi, bu ya da dolmadı ya da katlet. İyi bak, iyi, ay bibi. Canım ay bibi. Bu ya. Bir de yumurta meğe koy bibi. Ben bununla ne olacağım? Ben çaylarım bir de kuzu yiyeyim. Gel. Bedbeht gel, gel ben, bedbeht. Yazık. Geldim. Vah vah. Aslan İlyasov, Hayati. Adamın əlacı ola, axırə kimi qulağası intası kontrol yoxdur, təzdən yığmağa. Buyur mənə öyrənə. Açıldı. Alo. Alo. Saqqal, buradayım, burada. Ne olup? Şoşu ile felaketi döyen oğlan gelip. Yo yo, ben gelemmerem. Ne ora çağırmıyorum kurban olup. Ben biraz seneden boşam. Elin dalıyla vuran kim benim senem çıkıyor. He, gelin buraya. Kurban olup. Aksakal, başıma dönün. Bilirsen de, ne hamı bilir de. Bedbeht. Yazık. Adı boy bir de. Ne olar? Ben no knofkasım. Basan kimi bu şey yoktu bu. Alüminyum kapı pencere sekleri. Oradan ben mesaj gel ki tebrikler Fortuska uttuz. Ne neyle Fortuska? Evde mi sen ne kadar Fortuska? Yaxşı özüm veririm, özüm. Özüm verir. Tebrikler 3 dəfə Fortuska bizden hediye. Ben neyle geldim 3 dəfə evde yer var. Fortuska ben dedim görün piraşkıdan yattan. Mal. Lazım. Lazım. Sənə kömək lazımdır, sənə özümə lazımdır. Buysa mən bu dəqiqə mən dilini qatdıram, çıxıcaq sənə gələ. Niyə, niyə? Ara qutar, ala, ala. Polisə bir sən nə boyda ərzi yazmışam sənin istilərinlə. Nə? Polisə, sən bəs nə oldu ayrı vaxtı bizim aləm belə qıyrığın qapı arasında qalan kimi qaçmısan polisə? Mənim qıyrığım heç vaxt qapı arasında qalmıyım, ala, aləm. Aləm deyib bir-birinə, aləm, ala. Biz deyirsən, sən açsa. Ki bilirsən nə var Şirin, burdan bir damcı xeyrim var idi, heç ada lazım deyir mənə. Tüpürümsün xeyrinizə, istəmirəm, mən mihtəlim. Alo. Şoşu dur da kurban olum ala bunun dili kat. Ay cemaat! Kömeğini! Ay Şami alem deyip birbirine burada. Şoşu dur da dur kurban olum. Dur pıran kulak. Aksakalın elinden ala kaptım. Özüm istedi. Şami! Ay Şami! Ala gel Rafael burada şoşu ile falan dedi. Uzandırıp yere. Ala skorina! Ay edilleri kattılar üstünde. Diye sen kale ölü. Ala ben de. Ay cemaat!